Gece namazı qılarsan, cismin sağlam olar. Gece namazı qılarsan, ruzun çoxalar. Gece namazı qılarsan, üzün gözəlləşər. Gece namazı qılarsan, cemaat səni sevər. Milyardlar xərcləyir, hamı bunun üçün. Bu da sən qarşı ol. Çox da aşıqbazlıq eləmə. Mən gecə durdum, münacat heçinə. Sən gecə durdun, bu dünyadakı xeyirləri ahirətdəki də ki, öz yerində. Dünyadakı adi praktiki alışverişdir bu. Sadə alışverişdir. Özün üçün heç onda riyad olmaz. Elə adam gecə durdun, gecə namazı qıldı. Bəzi adamlar onu sadədir. Biz hərdən bəzi onda da riya, ixlas söhbətini də elə hətta çatır. Çünki nəsə hesab eləyir əməlimizi deyə. Onu da belə gizlətməyə də gör ki, nəsə böyük bir şey. Gecə namazı qılmışsan, böyük bir iş görmüşsən. Qılmışsan, xeyrini də görmüşsən. Heç belə naz eləməyə deyir ki, lap deyirsən də deyin. Əgər belə başa düşsən, 100 dəfə denən gecə namazı qılmışam. Heç bir qəbahəti yoxdur.